Qəlb də artıq narahat olmağa başlayıb. Onsuz da az öncə elə Elmar bəyin də qeyd etdiyi kimi Qərb bütün köməyini əsirgəmir, yardımını əsirgəmir. Burada məqsədləri də var. Bu müharibənin alovlandırılmasında rolundan da danışdı. Ancaq digər tərəfdən də Rusiyanın bu mesajına qarşı onlar artıq narahat olmağa başlayıblar. Qərbin bundan sonra atacağı addımlar nə ola bilər? Qərb İnanmıram ki, Qərb bundan sonra da dayanar, Ukraynaya dəstəyinin artıracaqdır. Hətta hal-hazırda da indi danışıqlar da gedir ki, aviasiya koalisiyası yaradılır və Ukrayna aviasiya dəstəyi də olacaq. Yəni, biz müharibənin əvvəlindən görürük ki, Rusiya nüvə, taktiki nüvə silahı ilə daim təhdidlər eləyir. Bunun biz keçən ilin may ayında daha da necə deyirlər, ehtimalın daha da artıq olduğunu gördük, amma indiyənə qədər heç bir bununla bağlı addım atılmayıb. Hal-hazırda Belarusun nüvə silahının yerləşdirilməsi də, özü də Qərbi həm narahat etsə də, yəni bu narahatlıq sabit və stabil olaraq qalmaqdadır. Əsas hal-hazırda növbəti Ramşlayında və növbəti Ramşlayın zamanı Rusiya qarşı sanksiyalar və Ukraynanın növbəti dəstək paketi və aviasiya silahları ilə təmin olunması idi. Belə ki, qərara gəlindi ki, F-16 silahları da veriləcək. Böyük Britaniya tərəfindən Ukraynaya artıq Storm Shadow, uzaq mənzilli səs sürətli raketlər də verilib. Bunun da atılması üçün sırf olaraq NATO istehsalı olan təyyarələrdən istifadə olunmalıdır. Bu ya köhnə SSRİ təyyarələrinin yeni NATO standartlarına uyğunlaşdırılması, bu Şərqi Avropadakı MiG-lərdir, SU-lardır və yaxud da ki artıq NATO F-16-lar və Tayfunlarda Rusiya vermək, Ukraynaya vermək barəsində müzakirələr aparır. Yardımlar durmayacaq. Biz görürük ki, bir neçə istiqamətdə hal-hazırda Ukrayna əks hücuma keçib. Bir Zaporojye istiqamətində 3 kilometrə qədər irəliyib, müdafiəni yarıb. Baxmut istiqamətində 1 kilometr yarım irəliyib və biz bilirik ki, bir neçə aydır ki, Rusiya qoşunları bu əks hücumu gözləyir və doğrudan da səngərlər qurub, müdafiə istehkamları qurub hazırlaşırlar bu hücumlara və bu əks hücumlar da başladı. Bu ola bilər ki, müxtəlif istiqamətlərdə Ukrayna Rusiyanın müdafiəsini yoxlayır. Əsir əks hücum hər hansı istiqamətdə bu hələlik qərara gəlməyib, gəlinməyib. Mən qonaqla da razıyam ki, bu hücum məhz Melitopol istiqamətində ola bilər, Zaporojye bölgəsindən. Bu, Dnepr çayının deməli, sol istiqaməti boyunca məhz bu istiqamətdə ola bilər ki, bəndin partlanılmasında da Dnepr çayında bir neçə həftəyə suyun sabitləşməsi artıq yeni boşluqların çay yatağının üzə çıxmasını gətirib çıxara bilər. Bu istiqamətdə də hücumlar aparıla bilər Kırım istiqamətində. Əsas məqsəd odur ki, Kırımı təhdidlər yaratmaqla, Kırımda bir növ həm də Kırım əhalisində də bir növ təşviş yaratmaqla Kırımı geri qaytarmaq və həm Rusiyanın, həm də Putinin bir növ təkəbbürünə son qoymalı. Çünki bu müharibə ilə Putinin şəxsi ambisiyaları bir-bir üst-üstə düşən bir hadisələrdir. Burada Ukraynanın qalib gəlməsi məhz Putinin uduzması ilə, həm bir siyasi, bir figur kimi.